Əvvəlcə kanalımıza dəstəy üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Dəstəyiniz üçün təşəkkür edirik. Azərbaycan da yanvarın 26-sına gözlənilən hava şəraiti açıqlanıb. Yanvarın 26-sında Bakıda və ətraf ərazidə hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şimal şək küləyəsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtdan 1 dərəcəyə düşəcək, gündüz 6-8 dərəcə istil olacaq. Atmosfer təzqi normadan yüksək, 773 mm cıvəsdən olacaq, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında yanvarın 26-sında hava əsasən yağmursuz olacaq. Bəzi yerlərdə ara bir duman olacaq, şəküləyəcək. Havanın temperaturu gecə 3 dərəcə aşağıdan 2 dərəcə də istiyi, gündüz isə 7-11 dərəcəcə istidir. Dağlarda gecə 9-14 dərəcə aşağıda, gündüz 0-5 dərəcə aşağıda olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyizi sizdən xahiş edirik.